Geldim ben hakkında şalayıp bir şayeler yayırdı, danışırdı. Derişi belediyir, elediyir. Mən bir abir ediyirdim. Ramazan Turşak'dan danışmışam, sizin fiyoldaşımdır. Məndən əl çəkmirdi, dalaşdım, ondan sonra atasına zəng gəldi. Mən onu vurdum, o da mən vurdu, ondan sonra atasına çağırdı. Kim mən davet edeyim, mən gəl bura. Onlar da iki maşın gəldilər, dörd nəfər düşdülər, basıb çırptılar. Ramazanın atası, dayısı, iki dənə də tanışıydı. Gəldilər, mənə dedilər ki, oğlumla davet edin sənsən. Dedim, bəli, oğluz gəl özü sataşdır. Mən başlar söyməyəm. Sən qızdan betər günə. Sonra kəllə vurdu, maşına saldı, deyirsən elə günə sazım, heç kimi səni tanımayacaq. Özümü maşından aşağı attım, bastılar təpinin altına, dörd nəfər. Məni təpinin altına saldı. Ondan sonra çıxdım, mənim daim arvada alırdı əllərinə. Daim arvadına itə etmə vurdular, yıxıldı yer. Dayısı oğlu zəng elədi ki, əmi uşağı öldürürlər gə. Mən həmən vaxt qaçı gəldim, gördüm ki, uşağın üzünü silirlər. Ondan sonra 102-yə məlumat vermişik. Apardıq uşağı evə, uşaq evdə pisləşdi, 2-3 dəfə qaytarıb edib. Götürüb aparmışam Semaşqa, təzdən ambulansdan Semaşqa, xəstəxanaya aparmışam, skora gəlib. Xəstəxanada da ki, gecə səhərə kimi yatmayıb, qışqırır ki, qoyma məni öldürdülər, maşına mindirirlər. Evladım xəsarət, bunu eləyən insanlıqdan kənar bir insandır. Bu insan olan şəxs bu hərəkət eləməz. Sən uşaqdan gücü nə yoxlayırsan? O 10-13 yaşı var, sənin övladın yaşındadır. Sən onu danlayardın, gəlin mənə deyərdin, məktəbə çağırardın. Yoxsa sən 4 nəfərdən düş bir dənə uşağın üstünə bu vəhşicəsinə uşağı asfalta çırp başını, uşağı apar harasa? Aparmağın məqsədi nədir sən mənim uşağımı?